Salam, kanalıma hoş geldiniz. Mən bugün təzə lobyanın qış tədarükü, buzluqda necə saxlanma qaydasını sizlərlə paylaşmaq istəyirəm. Bəzi xanımlarımız vaxtı olmadığı üçün, bəziləri isə bacarmadığı üçün bağlaya bilmirlər. Bu asan üsulla hər kəs hazırlaya bilər. Əzizlərim, gördüyünüz kimi ilk öncə lobyaların baş iki tərəfdən baş hissəsini kəsib hamısını təmizləmişəm. İndi bunları yaxşı-yaxşı yuyacağam. Təmizlədiyim lobyaları axar suyun altında təmiz-təmiz hamısını bir-bir belə yuyuram. Mən lobyaları yuyub, qurudub, sonra doğrayıram. Doğrayıb yuduqda kirli su lobyaların arasına dolur. Ona görə mən bu cür hazırlayıram, əziz izləyicilərim. Bunun hamısını yaxşı-yaxşı yuyacağım. Yuduqca aş üzərinə yığıram, gördüyünüz kimi. Lobyaları tərtəmiz yuyub, aş üzərinə yığdım. Yuyulmuş təmiz lobyaları quruduqdan sonra bu şəkildə doğradım. Yəni, doğrama şəkli sizin zövqünüzə bağlıdır. Necə istəsəz doğraya bilərsiniz. Və doğranmış lobyaları porsu-porsu, yəni siz öz ailənizə qərəl olaraq yığırsınız salafan kuluka. İstəsəz yarım kilogram, istəsəz bir kilogram yığa bilərsiniz. Qaçır. Bu cür salfan kloklara yığıb soyuducunun donduran hissəsinə yerləşdirirsiniz. İstədiyiniz vaxt götürüb pişirə bilərsiniz. Hazır vəziyyətdədir. Yəni yuyulmuş, doğranmış, tam hazır vəziyyətdədir. Siz də hazırlayın. Qışda pişirib inşallah nuş edərsiniz. Yeni-yeni videolarda görüşənə qədər.